Ay balım, bir deyik. 513-399 ixtiyarınızdadır, əziz tamaşaçılarımız. 076-153-48-69-da təbii ki. Buyurun, Elmir Bey, nə sualınız var idi? Bəli, mən əslində fikir bildirmirəm. Yəni, bayaqdan verirəm sualı, cavab ala bilmirəm ki, siz niyə görə təcil yardıma zəng vurulmadı? Xəstəxanadan çıxarılmışdı, tamam, mən sizlə razı. Amma bu hadisə rəhmətlik dünyasını dəyişib xəstəxanadan çıxandan 2 gün sonra. O vəziyyətdə olanda niyə təcil yardıma zəng vurulmadı? Maraqlı sual budur. Hamı gözləyir ki, bu adamlar yəni orada oturub ölməyini gözləyirdilərmi? Belə bir hava var. Mən bunu söz topuram, deyim mən. Bu xəstəxanadan gəlib də bu. Bu xəstəxanadan kimliyə bax. Bax, belə bir söz dedin Sərdar dayı. Xəstəxanadan gəlmişdə niyə zəng elim təcili yardıma dediniz? Mən niyə zəng elim? Təcili yardım ayrı da təcili yardım 103-dür. Ən azından birbaşa Bakıya məlumatdır. Amil müəllim, xeyr, Bakıya özü heç ərə məlumat vermirdim. Mən yaşayan mənəm. Yox, siz baxın. Yaşayan mənəm, sən, mən bilirəm də oranı vəziyyəti. Baxın, baxın. Xəstəxanadan çıxmışdı 2 gün öncə. Xəstəxanadan çıxan, əməliyyat olunmuş bir adam, yenə deyirəm sizə, 2 gündən sonra onun təkrar problemi ola bilər. Bir adamın, yenə deyirəm, tutaq ki, əməliyyat ediblər ürəyini, çıxıb xəstəxanadan. 2 gündən sonra onun təkrar problemi yarana bilər ürəyində. Niyə zəng vurmadınız təcili yardıma? Elmir müəllim, bu 2 dənə həkimin yanından gəlib. Şirvan şəhər mərkəzi xəstəxanasına, onu o vəziyyətdə bıraxan həkimə sual verir onu, mənə yox qurban olun. Çox qəribədir ki, deməli xəstəxanasız. Amil müəllim. Baş həkimin mavinin adı nə idi, Lailə, biz danışdıq? Kamil həkim susur, deyir, mən açıqlama verə bilmərəm. Nə bilim, bəlisi, əlisi susur, yəni bu işdə hamı susur. Amil müəllim, bəs siz niyə susursunuz? Mən nəyə sustum ki? Onda mənim sualıma siz cavab verin. Niyə təcil yardıma zəng olmuyor? Mən çağırmamışam, təcil yardım nəyə çağırmamışam? Ona görə ki, yenə həmən xarabiyə gedirdi də bu. Yox, yox, bir dəqiqə, düz demirsiniz. 103 qırdan yenə aparsın. Qardaş, bizdə başıma dönüm sənə, bax, o 103-ə çağırdı. Çağırıblar, o uşaq aparıq xəstəxanə, həmən bu dilabər doktor. Deməli, xəstəxanın hüquqşinası ilə mən getdim onun yanına. Yaxşı, axsaq gəl, 103-ə inanmırdın, qoyardın maşına, gətirərdin Bakıya. Mənim imkanım yoxdur. Ona nə imkan lazımdır? Hamı deyir ki, sizin oğlunuz çox gözəl bir sənətkar olub. Allaha and olsun. Növbə olub onda. Növbəyə növbə. 2 gün müddətində o yenə narkotik qəbul edə bilərdi. Mən şəxsən, mənim 67 yaşım var, mən yalan danışmıram. Əmi, oğlun gözəl sənətkar olub. Onun 1 manatını siz görmüşsünüzsə, mən də görmüşüm. Mən hardan görmüşsünüz? Şey, onun dəxli yoxdur. Boy, necə görürüm? Qarib adamsınız, siz adamsınız. Mən hardan görə bilərəm onu? Görməmişəm. Allah haqqı görməmişəm. Niyə görməmişsən? Əmi, niyə görməmişsən oğlunun qazancını? Niyə görməmişsən? Amil! Sən mən hardan görürüm? Amil! Bəli. Yox, burada çox adam elə bil ki, evindəki uşaq kimidir hamın uşağı. Xeyr, elə gör. 5 formanı 5-i də bir gör. Deyil, qənim kəsilmişdi bizə rəhmətli. Bayaq söhbət olanda belə söhbət oldu ki, bir yaşından anasız qalmışdı və... Anası atıb getmişdi. Yox, şey nə donadı və... Öcək ana. Öcək xanım, analığı baxdı. Və bu ata ilə anaya əməlli başlı əziyyət verib. Çox, çox, onu hamı deyil. Əziyyət verib, sən bilə, əziyyət verən insan bir daha əziyyət vermək üçün kimə lazımdır? Aaa, nə danışırsınız? Mən nə biləm. Ona görə də yaxına durmayıblar. Evdə yaxına durmayıblar. Yox, evladın pisi yoxdur, Vahid müəllim. Ancaq söhbət belə çıxdı ki... Mən burada mesaj oxuyanda Sərdar bəy, siz dediniz ki... Başa düşdüm, Vahid müəllim, başa düşdüm sizi. Sərdar bəy, o sözü düz demirsiniz. Həmi deyirsiniz, barmağın beşi də bir deyil. Deyir ki, qəpiyim yox idi. Mən onu... Yerin deşiyindən tapardım o qəpiyi balamı şeyləmək üçün. O mərkəzi xəstəxana nə üçündür? 500 manat insandır da ölüb. 500 manat cərməyəcə qutardı getdi də bununla. Yox, Sərdar bəy, düz danışmırsınız axı. Bayaqdan deyir, həkimləri qınıyırsınız. Axı, həkim bunu bıraxandan sonra 2 gün evdə olub. Və gözünüzün qabağında uşaq can verir. Neçə gün evdə olub? Heç bir tədbir gün, 2 gün. 27-si. 2 gün, mən elə bir gün sonra. 26-sı, 28-i arası. Bəli. 27-si yox. Yox, belə haqq tələb edən adam yığardı məni. Valla xəbərsizə bilirsiniz xəstəxanada nə qədər görüntülər var, hamısını da veririk. Çəkinlər ki, bax, bizdən pul istədilər və s. O mənim səhvim olub, məsəl üçün, mən çağırmamışam. O səhvinin ucbatından ölüb də bu adam. Xeyr. Çox səhvinin ucbatından olub. Həkarlıqdan ölüb də. Sənə qurban olun, həkim.
Niye 500 manat verdin? Niye göndermemsen? Ambulans var. Zarbe de deriz. Ambulans var. Gönderin. Bırakmayacağım bunu hastaneye. Ay, o Serdar Bey ölene kadar sizin gördüğünüz hiçbir emel yoktu axı. Adaleti axtarıq yerəcə. Başa dönüm sənin bacı. Sənə qurban olum. Həmin o dediyim Məsmə xanım ki var. Onun şöbəsindən gətirirlər. Məsmə xanım heç o uşağı sifatını görmürdü. Telefonla əlaqə saxlayır. Telefonla idarə edir o xəstəxananı. Aksakal, bax, avtomobil idarə eləmişsiniz. Aysa, təsəvvür eləyin ki, siz avtomobillə yolla gedirsiniz. Qurban olsun. Niyə yəni? Allah eləməsin. Burada avtomobil yox, canlı insan ölüb. Qardaş, misal nümunə üzərində deyirəm. Burada xoşum gələrdi ki, siz deyərsiniz ki, bəli. Onların cavab verir. Ay, mən niyə sənin xoşun gəldiyin sözü deməliyəm? Mən öz düşündüyümü deyirəm. Sənə sərf eləyən niyə deməliyəm ki, mən öz düşündüyümü deməliyəm da? Sənə sual verə bilərəm, qardaş. Buyur, buyur, buyur. 66 yaşım var da, 68, 67. Bir 7 yaşda mən böyüyəm səndən, qulaq at. Xəstəxanada yatanda oğlun neçə dəfə yanında olubsan? Mən burada Bakı şəhərində olmuşam. Sən bilirdin ki, evladın xəstəxanadadır. Neçə dəfə evladın yanında olubsan? Allah, gözəl, gözəl, çox gözəl, çox gözəl. Gözəl deyil. Siz bəlk deyirsiniz ki, mən onu birinə baxıram ki, o narkomandır. Bəli, evinizi polun laqlardan da, həmən gün o evdə yatırsınız. Həmin evin polunu niyə qatırsınız bura, şeydən danışın da? Maşını niyə qatırsınız? Adamdan danışın, mən elə ona görə deyirəm, niyə polu qatırsınız? Qoymadınız axı mənim maşını qatmağı, polu niyə qatırsınız? Adamdan danışın. Adamdan danışın. Vahid müəllimə sual verin ki, Vahid müəllim, sizin oğlunuz xəstəxanada yatsaydı, siz də Türkiyədə olsaydınız, neyin yəni? Bir dəqiqə. Bakı demirəm, ha, Türkiyədə. Mən heç Allah işimə qismət eləməsin. Mənim yerimə kimsə özün qoysun. Sərdar bəy, gördün ki, mən də dedim, ata dərddidir, onsuz da mənim üstünə getmək istəyirsən, mən daha sərt iş eləyə bilərəm. Nə istəyirsiniz siz? Nə istəyir Sərdar bəy, yaxşı, mən sizə sual verim. Bir dəqiqə, Sərdar bəy, nə istəyir? Mən valla belə başa düşürəm ki, Sərdar bəy deyir ki, oğlum orada can verir. Məncə, Məhbət xan, deməyin. Bir dəqiqə, zavr mələ, bir dəqiqə. Sadə vətəndaşdan soruşun, hüquqşünasından vəkildən yox. Yox, mənə hüquqi tərəfdə. Qoy desin, sonra Məhbət xan. Yox, siz istiqamət verməyin, bir dəqiqə. Sərdar bəy, siz nə istəyirsiniz indi bu verilişdən? Mən sizə sual verirəm. Mən bu verilişdən istədiyim odur ki, yəni mən elə-belə baxıram ki, onu da burada ala bilməyəcəm. Nəyə ala bilməyəcəksiniz? Mənim istədiyim odur ki, prokurorum istəyir ki, mənə cavab versin. Müstəncirin işlə bağlı şikayət lazım olsa yazılacaq. Burada bir saniyə. Sərdar bəy, bir dəqiqə qoy, mən fikrimi bildirim, üzr istəyirəm. Buyurun. Sərdar bəy, sizin o dünya gözəli oğlumuz gözünüzün qabağında can verir. Ana əlindən tutur. Siz qonşudan bir 10 manat alıb onu taksiyə qoyub, təkrar həkimin bir dəqiqə. İndi sizin burada məqsədiniz sadəcə həkimdən pul almaqdır. Bura gələnlərin neçə faizi bu iddiadır? Ax xanım, mən 5 gündür, 3 gündür buradayım, 3 gündür mən deyirəm ki, mən ayın 24-dündən Bakı şəhərində olmuşam, 27-si gecə getmişəm. Yəni deyirsiniz pul istəyir həkimlərdən? Bura gələnlər... Bu sərt olmadı mı biraz? Yox, yox, sərt deyil. Çünkü gözünün qabağında can verən evladı üçün 10 manat boşuna pul tapıb bir maşına qoyub apara bilərdiniz. Mən bir dəqiqə istəyirəm. Həkim mənim qapıma adam göndərdi. Güzək, qoşaq bu iştimaliləşməsin. O gələn adam da mənə dedi ki, o sən kasıb adamsan, sən bu uşağın üstünü götürə bilmirsən də ikinci il düşək. İmkan verək, qoy bu həkim bu işi görsün. Dedim, nə olar? Allah kömək olsun. Mən balamı öldürüm, yenə dedim Allah kömək olsun. Mən nə xahiş edirəm, nə tamaşaçılar inciməsin, nə buradakı yoldaşlar inciməsin. Birbaşa mövzu nədir, ona dəydim mən Sərdar bəy. Nə oldu bəs sonra, həkim yaxınlaşdı mı? Deyirəm də, xanım. Deyin, deyin. Deyirəm, sən boşa gəlir. Mən də o adama dedim ki, gedir özünüz danışın. O qəbrisi götürənlərlə, görün neçə götürənlər, gedir özün get danış, bizə xəbər elə. Mən də getdim danışdım, 4800 veri gedir, 5000 veri gedir, 6000 veri gedir, 200 manat dedi, hörmət edəyəm sənə. Yəni, hərəsi bir üçün deyil, nə qiymət? Baş daşın, fərqli, daşın materialından dizaynı. Mən də gəldim, həmən adama dedim ki, zəng elə, doktora denə ki, vəziyyət budur. Doktor ona dedi ki, mənim imkanım satır 500 manat. Bu doktor sırtdan 500-dən tutub gedir 500-dən. Az olub pul.
Yani başa çıxır. Yani Zahir Bey, pul az olub mu? Bir dəfə o qapı, o uşaq ikiz verib, bir dəfə o qapı döyülüb. Nə olur, insanıq ya. Nə qədər müharibə olsa, axır gəlir, sülhə çıxır. Bir qapını döyüldü, deyildi ki, gəlmişəm, yaxşı eləmişəm, səni şu an öldürmüşəm. Nə o kimdir ya? Mənim qapıma gəlir, olmuyor. Məhəd müəllim, mikrofona, bir saniyə. Yox, bayaqları, siz deməmişdən əvvəl, Çütüyor deyirlər ustalar ona, ruhu duyum. Ruhu duyum. Mənim ruhu duyumum mənə hiss elətdirirdi. Ki, o deyir dalağım sancır. Dalağım sancırdı ki, mənim qardaşım, sənin tamamilə evlat məsələsi deyil, orada başqa məsələlər var. Bu ayet mənim, siz bütün verilişlərdən söz deyirsiniz. Mən baxıram, Elizə də baxıram, Zara da baxıram, hamısına baxıram. Nə danışırsan? Mən nə deyirəm, deyirəm kim mənə inanmırsa, Allah onu mənim yerimə qoysun. Yox, o düzgün deyil axı. Görsün kim nə çəkir. O düzgün deyil də, o yanaşma. Görsün kim nə çəkir. Xahiş edirəm. Elə söhbət edirəm. Mikrofona va etməli, mikrofona. Mənim uşağımı... Öldürüb həkimlər, gəlsin cavab verir. İddia. Mən pul istəmirəm onunla. Heç bir şey istəmirəm. Bəs niyə razılaşırdın pula? Necə? Dedim pula razılaşırdım da. Az oldu ona görə. Mənim imkanım yoxdur. Yox, az oldu, yox. Dedim 500 manat. Dediniz 500 manat verdi də Sərdar bəy. Mən də razılaşmadım. Mənə verməyib, heç deyişdim onu. Deyib ki, sən 500 manat hörmət eləyərəm. Mənə lazım deyil onun 500 manat. Başa düşürəm. Əvvəldən kəsib atardın da. Dedin ki, hətta dedim Allah köməyin olsun. Mən dedim ki, gəl, bəli. Mən də deyirəm ki, mən doğru deyirəm. Sərdar bəy, onda o keç müstəntiqin adını hallandırırsınız, müstəntiqə İttam İrəli sürürsünüz, deyirsiniz, onu məhkəməyə verin. Xeyr, xeyr, siz orada pul məsələsini baş tutmaz, tutsaydı, müstəntiqin adını... Yaxşı, gəlin belə danışaq, yaxşı. Bax, bu o demək deyil, mənim belə düşünürəm və bu qərarımda da qalıram ki, Sərdar bəyin haqlı tərəfləri var. O bəzi, yox, siz hesab etməyə bilərsiniz. Yəni, konkret burada səhlənkarlıq var, burada əşi narkomandır deyib, səhlənkarlıq var, Şirvan xəstəxanasından var. Dalağın duydun, niyə deyirsən? Mikrofon. Səhlənkarlıq var. Sən ki, mən dəncəyimə siz dalağınızı, ya səhlənkarlıq var, onu deyin. Bax, xanım bəyəklər gəlir ki, prokurorunu səhlənkarlıq düzələdir, indir ki, düzələdir. Yox, bircə dəqiqə. Ki, bircə dəqiqə. Biz bayaqdan deyirik ki, mən bayaq, öldə düz otur yenə. Düz otur. Oğlu rəhmətə gedən insan belə oturmaz. Mən səndən yaşda böyüyəm. Düz otur. Bircə şey deyim sizə. Səhlənkarlığı bayaqdan biz deyirik. Biz bilmək istəyirdik, sənin istəyin nədir? Elə ən böyük zəhlənkarı valideynlədir. Mən o kimlə də, mənim istədiyim budur. Və biz bilmək istəyirik ki, siz niyə, həkim yad adamıydı, həkim vicdansız idi. Bəli, valideynin burada zəhlənkarlığı daha böyükdür. Sizin iddialarınız. Bəs siz niyə zəhlənkarlıq elədiniz? İki gün evdə can verdi uşaq. O qalandan sonra o vəziyyətdə... O vəziyyətdə gətirmişdiniz. Səhiyyə Nazirliyinin qaynar xətti var. Yox, bir dəqiqə zahar, üzr istəyirəm. Deyir, iki gün can verməyib. Onda ikinci günü, birinci günü yaxşı olub. O vəziyyətdə gəlib xəstəxanaya. Can verirdi orada. Bəli, can verirdi. Bəs indi burada o eyni sözü deyirlər də, deyirlər iki gün can verib. Deyirsən, yox, elə olmayıb. Amin. Bəs Məhəbbət xanım indi deyir, iki gün can verib orada. Bircə dəqiqə. Bircə dəqiqə, oğlun Allah qəni qəni o dünyasını versin, mənim qardaşım. Amin. Bircə şey deyim sənə, oğlum xəstəxanada yatanda mən sənə dedim, Şərif, dedim, mən Bakıda idim. Bakıda nə ilə məşğulluydum? Bakı görüşlər, sənə qalınca gəlmişsin. Bakı gəlmək olmaz. Ayşı, mən deyiləm, Bakıda nə gəlmək olar. Amma Bakıda nə gəzirdin sən, oğlun... O vəziyyətdə. Mən bilmirdim, öz ayın 24-cü mənim az gülmüdür. Mən gəlməliydim, bak, keçdiyim, nə olur olsun, gəlməliydim. Mən bilmədim, bak, o xəstələnəcək. Ad günün... Məllimin yeri gəlmişkən, bunu ailəli yoxdur, sadəcə qoy belə deyək də, üç rəfə ailəli olub. Yox, məsələyə çox böyük ailəli. Üçündən də bir neçə övladım var. Ümumilikdə nə qədər övladım var? 6 uşaq atasıdır. 3 arvaddan. Qardaşım, yenə də Allah balavı rəhmət eləsin.
Amma dünya alem heç vaxt sənin vecib olmayıbdır. Kimi? Elə oturursun, durursun, bu şeyi şey deyir. Valla sən siz bəyək mənimlə pis oturursun. Mən bu, yerləşmirəm. Mən buna yerləşmirəm, mən neyim onu? Niyə? Mən oturursun, səhv tutursun. Amil müəllim, siz hardan bilirsiniz ki, həmin o həkim narkoloqu çağırsanız, bura gəlib deməyəcək ki, mən xəstəni xəstəxanadan buraxanda o vəziyyətdə deyildi, normal vəziyyətdə idi. Bizim sübutumuz yoxdur, axı ona sübut eləyək ki, yox, xəstə ilə bu vəziyyətdə. Mən bir dənə sübutum, iki utanc verici əməl var. Bir həkimlərin 500 manat cərmələnməsi, bir də həkim deyir ki, o şifahi olaraq mənə demişdi ki, kakos narkotik vasitədən istifadə eləmişəm. Mən yenə də deyirəm, o zaman İraq olsun, İraq olsun. Elmirin başına bir haqq hesab gəldi, mən durum efirdə deyim ki... Və üçüncü məhkəmə tibbi ekspertizası məsələsi. Amil müəllim, üçüncü də ay sağ ol, zavr. Məhkəmə tibbi ekspertizası məsələsi. Amil müəllim, sizə mən bir söz deyim. Bax, Elmiri apardıq xəstəxanaya. Elmir deyir ki, mən ümumiyyətlə, nə bilim, absent içirəm hər gün. Və Elmiri də sağ-salamat xəstəxana buraxıbdır, çıxıb gedib evinə. İki gündən sonra Elmir can verib ölübdür. Yəni, həkimin o, həkim nə deməli, onun nə dəxli var? Axı, həkim hər dəfə deyə bilər ki, hər bir halda deyə bilər ki, yəni, bu adamın biz tam salamat öz əli... Yəni, ortada odur ki, iki gün bu adam belə bu vəziyyətdə can verir, bir dəfə təcili yardıma zəng olunmur. Bir dəfə bu, elə düşünürlər ki, yenə də Şirvan xəstəxanasına gələcək. Lap orada imtina eləyərdiniz, sizi başqa rayon xəstəxanasına yönləndirə bilərdilər. Bakıya göndərə bilərdilər. Yəni necə ki, Bakıya göndərmək hüquqları var sənəddə yazılıb. Sadəcə eyni fikirdə qalıram. Biz davam edəcək təbibdən bir açıqlama gələnə kimi.